Rusiyanın Ukraynada apardığı müharibənin ilk günlərindən Xarkovda yaralanan və təxliyə problemi yaşayan digər azərbaycanlı sürücü də ölkədən çıxarılıb. Ivano Frankovs Azərbaycanlıları Kongresinin sədri Mətləb Nəcəfov bildirib ki, yaralı sürücü Bayramov Yusif Asif oğlunu Türkiyə vasitəsilə Azərbaycana yola salıblar. Sürücü artık bugündən itibaren vətəndədir. Xatırladaq ki, ötən gündə digər yaralı azərbaycanlı sürücü Tahirov Samir Sürəddinoğlu sürücüsü olduğu şirkət Ateş Əhmədzadə və Mətləb Nəcəfov tərəfindən Xarkovdan Azərbaycana təxliyə olunub. Bu iki sürücü ilə yanaşı digər azərbaycanlı sürücü Əskərzadə Nadir Qadiroğlu da uzun müddət idi ki, Xarkovda təxliyə problemi yaşayırdı. Xüsusilə yaralı sürücülər Xarkovda köməksiz qalmışdılar.